Усі лінії нашої оборони збережені. На жодному із стратегічних напрямів у ворога немає успіху. Вони пригнічені, вони приречені. Київ hakkında maraqlı iddia ortaya atılıb. Bu dəfə ekspertlər Zelenskinin Rusiyaya dirənişində Saakashvili detalından söz açıblar. Mütəxəssislər 2008-ci ildə Zelenski kimi qərbi yönlü Putinin qəzəbinə tuş gələn və ölkəsinin böyük hissəsini Rusiya ordusunun dəstəklədiyi separatçılara itirən keçmiş Gürcüstan prezidenti Mikhail Saakashvili'nin profilini xatırladıblar. Ukrayna prezidentinin çarəsiz lider, Rus helikopterlərindən qaçan şəxs obrazı ilə yadda qalan Mikhailin fonunda yaxın keçmişi heç vaxt unutmayacaq. Ve müqavimət planını buna uyğun qurduğu irəli sürülüb. Bununla bağlı beynəlxalq əlaqələr üzrə Türkiyəli mütəxəssis Profesör Hüseyin Kazanın da fikirləri diqqət çəkib. O, Zelenskinin Saakashvili ilə bağlı qeyd edilən faktların fərqində olduğunu və ölkə başçısının güclü obraz yaratmağa çalışdığını vurğulayıb. Bu kontekstdə o, mətbuata verdiyi açıqlamalarda və sosial şəbəkələrdəki paylaşımlarında daima müharibə əleyhinə siyasət yürüdür və diplomatiyaya önəm verir. Ərək ictimaiyyətin gözündə yaxşı imic yaratmağa çalışır. Zelenski sosial mediyadan fəal istifadə etməklə Ukraynanın güclü mübarizə apardığını vurğuluyor. O, digər ölkələrin dəstəyini paylaşaraq təşəkkür mesajları bölüşür, kömək istəyir və bu çağırışlarına təkcə dövlətlər səviyyəsində deyil, tanınmış simalar tərəfindən də cavab verilir. Məsələn, dünya şöhrətli müğənni Madonna Instagram hesabında Ukraynanı müdafiə, Rusiyanı tənqid edən paylaşım edəndən sonra Zelenski də onu izləməyə başladı. Mütəxəssis sosial mediyadan səmərəli istifadə sayəsində Zelenskinin həm Rusiyanın Ukraynadakı işğalını bütün dünyaya çatdırdığını, həm də qarşı tərəfin verdiyi itkiləri tez-tez dilə gətirməklə öz xalqına güc qazandırdığını əlavə edib. Hüseyin Kazan keçmiş teatr və televiziya xadimi olan Zelenskini ictimai rəyi necə manipulyasiya edəcəyini yaxşı bilən lider kimi dəyərləndirib. Ekspert həmçinin Ukrayna rəhbərinin geyiminin rənginə də diqqət çəkib. O, Vladimirin xaki rəngli köynək və paltolara üstünlük verdiyini, geyimləri ilə hamımız əskərik şuarını gücləndirdiyini vurğulayıb. Ali Baş Komandan əskər rəngi olaraq bilinən bu rənglərlə öz mesajını verir, həm ordusuna, həm də xalqına hərbi cəhətdən rəhbərlik etməyə çalışır. Dövlət başçılarının istisna durumlardan başqa üstünlük vermədiyi bu rənglər vəziyyətin ciddiliyini göstərmək və müharibəni vurğulamaq baxımından son dərəcə əhəmiyyətlidir.